Prezident İlham Əliyev İcbari Tibbi Sığorta Fondunun 2024-cü il büdcəsini təsdiq edib. Gələn il üçün fondun gəlirləri və xərcləri 2 milyard 811 milyon 428 min 292 manat məbləğində təsdiq olunub. 2024-cü ildə fondun gəlirləri 1 milyard 375 milyon 987 min 690 manatı, dövlət büdcəsindən ayırmalar 815 milyon ,05 53 min 804 manatı, işə götürən və işçi tərəfindən icbari tibbi sığorta üzrə ödəniş nə sığortaçılar hesabına formalaşacaq. Fondun xərclərini isə 2 milyard 503 milyon 74 min 32 manatını icbari tibbi sığorta ödənişləri və dotasiya təşkil edəcək.